Bu videoda çox adam istediği buffer çıxartma videosunu çəkəcəm. Əslində buffer çıxartma videosu çəkmişdim, amma o video köhnədir deyə. İndi o, oradakı videonu eləyəndə çıxartmaq olmur. İndi bu videoda təzə güncəlləməyə uyğun olacaq. Sizdə düz olması üçün videonu qabağa vermədən axıra kimi baxın ki, sizdə düz olsun. İndi videoya başlamadan qabaq videonu bəyənib, kanala abunə olub, yorumlarda da başqa nə videosu gəlsin, onu da yazmağı unutmayın. İndi başlayayım göstərməyəcə eləmək lazımdır. Birinci gəlin burdan tofaj seçin. Tofaj seçib birinci buffer yerinə girin. Yığdırma yerinə. Gəlin burdan buffer yerinə. Sonra burdan 2000, yox 5000 manat olan ikinci buffer seçin. Sonra gəlin sizdə birinci buffer çıxarda bilmək üçün Game Guardian olmalıdır. Onun necə qurulduğunu, necə yükləndiyini videosunun gəlməsini istəyirsinizsə yorumlarda yazın. Sonra girin Game Guardian'a. Buradan başlanğıcda qabağınıza belə bir şey gələcək. Oradan Karpatçını seçin. Sizdə birinci qabağınıza elə bir şey gəlməsə, sol üst tərəfdən şəklə basın. Sonra oradan Karpatçını seçin. Sonra bura girəndən sonra axtarma işarəsi var, ona basın. Sonra bura 1 yazın. Sonra yeni aramaya basın, The World'u seçin. Bu axtarılandan sonra gəlin buradan üçüncü buffer seçin. Üçüncü buffer seçəndən sonra da yenə də eyni şey eləyin. Prost bura 1 yox, 2 yazın, araya basın. Sonra gəlin dördüncü buffer seçin. Bura 3 yazıb araya basın. Axırda belənsə qalacaq, özü çıxmayacaq. Siz X-ə basıb çıxın. Buradan dala qayıdıb 07-yə gəlin. 07-yə gəlindən sonra 07-nin indi buffer yerinə girin. Gəlin göstərim necə edirlər. Buffer yerinə girib 0 manat olan birinci buffer seçin. Sonra bura gəlin. Bu səfər axtarma yerinə yox, axtarma yerinin sol tərəfində olan karandaş işarəsinə basın. Burada 7 yazıb evet'e basın. Ama buradan çıxmayın. Kayıt etmə işarəsi var. Yani yadda saxlamaya basın. Sonra X'e basıb çıxın. Sonra buffer'i alın buradan. Alandan sonra dala qayıdın. Dala qayıdıb başqa bir maşının üstüne gəlin. Mən təzdən topaşa gəldim. Sonra təzdən 17'ye qayıdın. Gördüyünüz kimi iki tərəfində buffer çıxdı. Buffer çıxartma videosu da belə idi. İndi bu feri çıxarda bilməyənlər üçün, həm də belənsə Game Guardian yükləyib eləyə bilməyənlər üçün, bəzi telefonlarda olmur çünki. Onları eləyə bilməyənlər üçün iki tane proqram göstərəcəm. O proqramlarla da bu feri sınav etdiyini görev eləyib ala bilərsiniz. İndi o proqramları göstərdim sizə. Proqramlar Zcoin ve Zcoin proqramlarıdır. Bu proqramlarla görev eləyib Karpanç'daki bu feri sınav etdi, antenna 07, 28 barmaq 07 kimi maşınları ala bilərsiniz. İndi bu proqramları necə yükləmək olur onu göstərəcəm. Əslində yükləmək üçün çox asandır. Girib Play Store-dan Play Market-dən yükləyə bilərsiniz. Göstərim indi. Birinci girin Play Market'e. Bura birinci Zcoin yükləyin. Və birinci çıxan proqramdır. Mən yükləmişəm deyə indi yükləmirəm. Sonra Zcoin yükləyəndən sonra o birisi Zcpm-ı yükləyin. İkisini de yükləmək lazımdır. Biriyle almaq olmur. Zcpm-da ilə birinci çıxan yükləyin. İkisini de yükləyəndən sonra dala qayıdın. Birinci Zcoin-ə girməlisiniz. Orada hesab açmalısınız. Hesab açmağı da göstərəcəm indi. Hesab açmaq üçün birinci Zcoin proqramına girin. Sonra burada yazılanları düz yazmalısınız. Ad, soyad, e-post, şifre, bir de nömrə yazmalısınız. Mən bunları indi yazacağım. Prost sizdə bulanıq olacaq. Təzdən yazımı göstereyim. İndi videodayım deyə də belə atırım hesabı. Düz yazmalısınız siz bunları. Emin 42 yazıram adı. E-postda düz yazmalısınız. Sizdə indi buralar bulanıq görsənəcək ama. Buraları düz yazın ki maşın sizə vermək olsun. Səhv olsa maşın vermək olmayacaq. Geçin. Mənim əslində hesabım var deyə indi qeydiyyatdan keçməyəcəm. Öz hesabıma girəcəm. Burada altdan daxil ola bilərsiniz. Sonra buradan hesabınızı açandan sonra hesabınıza girin. Burası şifreyi səhv yazdım diye girmedi. Bir tane düzeldim. Açılandan sonra belənsə görevler çıxacaq qabağınıza. Sağ üst tərəfdə neçə seçiminiz var onu görsənir.
Burada mən video çəkəcəm deyə zədim çoxdur. Normalda bu qədər çox olmayacaq sizdə. Sizdə 10 zəd olacaq başlanğıcda. Bu zədləri görəv eləyib yığa bilərsiniz. Görəv eləməyi də göstərəcəm. Birinci indi OBS proqramı göstərim. OBS proqramına girəndən sonra bayaq qeydiyyatdan keçdiyiniz hesabın emailinin şifrəsini yazmalısınız. Mən indi öz hesabımı yazıram. Buralar sizdə yenə bulanıq olacaq amma. Sonra girin hesabımıza. Gözlüyün açılsın. Arada bir proqramını ata bilər. Çünki bu proqramların ikisi de beta deyil ki. Dəyişdirilə bilər. Ya ki bağlana bilər bu proqramlar. Mən indi videoda göstərəndə belədir. Bu haldadırlar. Amma sizdə başqa cür ola bilər. Çünki proqramlar hələ ki betadır. Dəyişdirilə də bilər. Bağlana da bilər proqramlar. Açılandan sonra bəyənsə maşınlar gələcək qabağımıza. 1000 zəcə, 1200 zəcə. Başqa cür belə maşınlar var. Buradakı maşınları da göstərim hamısını. Bu maşınlardır. Təzə gələn Formula 1 maşını da var. Sonra beləncə pullu maşınlar da var. Əsl pullu olan maşınlar. Almağı da göstərəcəm indi. Maşını almaq da asandır. Ala basırsınız bir də. Prosto ala basandan sonra buradakı yazıları hamısını oxuyun. Yəni ingilis dilində də ayarlardan dilini dəyişim. Azərbaycan dili seçim. Sonra təzdən girmindir proqrama. Başlanğıcı ingilis dilində olur. Ayarlardan dilini dəyişə bilərsiniz. Sonra indi açıldı. Açılandan sonra ala basın. Sizin hansı maşın almaq istəyirsinizsə. Alandan sonra buradakı yazıları oxuyun. Maşını almadan qabaq Instagramdan ya maşını sizə verə bilmək üçün Instagramla əlaqə saxlayın. Instagramda zea.az. Oradan əlaqə saxlaya bilərsiniz. Sonra ala basın, alın. İndi mən bu Formula 7 aldım. İndi maşını necə ala bilərəm onu göstərəcəm sizə. Sonra çıxım indi OBS proqramda görəv eləməyi göstərim. Görəv eləmək də asandır. Birinci hansı görəv eləmək istəyirsinizsə o görəvi seçin. Sonra linkə keçə basın. Keçə basandan sonra görəvdə yazılıb ki M42 kanalına abunə olun. Prosto mənim öz kanalımdır deyə abunə ola bilmirəm. Siz abunə olun. Sonra ekran şəklini çəkin beləncə. Təzədən proqrama qayıdın. Sonra sübut şəklini seçin və göndərin. Seç yazısının üstündəki şəklə basın. Bayaq seçdiyiniz ekran şəklini seçin. Sonra gözlüyün biraz yüklənsin. Sübut yüklənir. Sübut yüklənsin indi. Sonra buradan göndərə basıb göndərin. Buradakı yazıları da oxuyun. Yazılıb ki, sübut 1-2 həftəyə yoxlanacaq. Sizə göndəriləcəkdir. Amma eyni görəvi təzdə eləsəz, qəbul olunmayacaq. Bir görəvi bir dəfə eləyə bilərsiniz ancaq. İndi bu görəv eləməyi də göstərdim. Maşını necə ala bilərsiniz, sonra göstərim. Maşını proqramı içində alandan sonra sizə tez verilməsi üçün Instagramdan əlaqə saxlamaq lazımdır. Gəlin Instagrama girin. Maşını ala bilmək üçün. Buradan axtarış yerinə yazın ki, zeap.az. Bunu yazın Instagramdan. Sonra burada mesaja basın. Mesaj göndərin. Yazıram indi. Mən yazdığım kimi yaza bilərsiniz. Bəyənsə yazandan sonra sizinlə əlaqə saxlanacaq. Oradan sizə sizinlə bir yerdə oyuna girib maşını verəcək. Yəni bəyənsədir maşın almaq. Bu proqramlar da belə idi. Buffer çıxartmağı da videoda göstərdim. Siz də buffer çıxartamasanız bu proqramlarla gəlib Buffer 07 ala bilərsiniz. Bu proqramların linki də açıqlamada olacaq. Yəni ki, beləncə Play Store-dan yazıb özünüz işləyə bilərsiniz. Bu video da belə idi. Belə videoların lap çox gəlməsini istəyirsinizsə, videonu bəyənib kanala abunə olub yorumlarda yazmağı unutmayın. Sağ olun.